Qısqanc həyat yoldaşını inandırmaq üçün əlindən gələn edən ailə başçısı və yaranan söz-söhbət. Astara Xalq Teatrı bu dəfə ailə məişət mövzusuna müraciət edərək, Qeybullah Rəsulovun Rəhmə gəl mələyim pyesi əsasında tamaşa hazırlayıb. Mövzu baxımından tamaşaçıya daha yaxın olan tamaşa həm də bölgə sakinləri üçün maarifləndirmə missiyasını daşıyır. Ailə başçısı olan Kazımın iş yoldaşları ilə səmimi münasibəti həyat yoldaşının qısqancılığına səbəb olur. Söz-söhbət o həddə çatır ki, qadın körpəsini də götürüb evdən gedir. Həyat yoldaşının heç cür inandıra bilməyən və geri qaytarmağa razı salmağa çalışan Kazım isə sonda çıxış yolu kimi hiləyə əl atmalı olur. Saxta inhar səhnəsi yaradır. Tamaşanı ərsəyə gətirənlər heç kəsə bu yolu tövsiyə etməsələr də insanlara ailənin qiymətini, dəyərini bir daha göstərməyə çalışıblar. Bu məsələyə müraciət eləmişik ona görə ki, gənc ailələri bu minvalla başa salaq ki, yəni hər xırda iş üstə ailəni dağıtmaq olmaz. Halbuki ailədə körpə də var. Ailələr yaxşı yaşasın, mehriban yaşasın ki, heç kəs evini tərk eləməsin.